Hello dear students, salam əziz şagirdlər. Yenə biz Çınar sınaq imtahanının aylıq sınaq testlərindən dekabr seriyası ilə qarşınızdayıq. Videoya başlamadan öncə nə edirik dostlar? Videonu bəyənib, yoldaşlarınızla paylaşmağı unutmuruq. Let's begin, gəlin başlayaq. 41-ci sual, choose the correct question, düzgün sualı seçirik. Uşaqlar, cavabımıza baxırıq ki, deyir ki, my name is Ali, mənim adım Ali'dir. Əlbəttə ki, bunun sualı nə olacaq? What's your name, sənin adın nədir? What color is it, bu nə rəngdədir? What day is it, nə günüdür, neçənci gündür? What is it, o nədir deməkdir. Ona görə də doğru cavab B variantı. 42-ci sual, choose the correct variant, doğru variantı seçirik. Thursday, Friday, cümə axşamı, cümə və əlbəttə ki, cümədən sonra hansı gün gəlir? Saturday, yəni şənbə günü. Doğru cavab B variantı. 43-cü sual, translate, tərcümə edin. Look at the butterfly, kəpənəyə bax. Doğru cavab hansı oldu? A variantı, kəpənəyə bax. Çünki look, baxmaq deməkdir, butterfly da kəpənəkdir. Ona görə də doğru cavab A variantıdır. 44-cü sual, make up a sentence, cümlə qururuq uşaqlar. Baxırıq, birinci nə ilə başlayır, iki ilə, yəni there are four rooms. 4 otaq vardır. Biz bilirik ki, there is there are ifadələrindən cümlə başlayır və daha sonra, əgər miqdar sayı varsa miqdar sayı, daha sonra isim gəlir. Yəni, there are four rooms. 2, 4, 1, 3. 2, 4, 1, 3 variantına B variantı uyğundur. Doğru cavab da B variantıdır. 45-ci sual, choose the correct picture according to the comment. Verilən cümləyə, yəni əmr cümləsinə əsasən düzgün şəkli seçirik. Open the door, qapını aç. Əlbəttə ki, qapını aç, hansına uyğundur? B variantına. A, C və D variantları uyğun deyil. B variantı doğru cavabdır. 46-cı sual, choose the correct variant according to the table. Cədvələ əsasən düzgün doğru variantı seçirik. Baxırıq ki, Friday, yəni cümə günü apples, alma yeyilir. Saturday, yəni şənbə günü hamburgerlər var menüda. Sunday, bazar günü hot dog var, yəni sosiskalı bulka var. Monday isə bazar ertəsi French fries, qızardılmış kartoşka və ya fransız qızartması var. Baxaq indi cümləyə, there are apples on the menu. Menüda alma var. Hansı gündür bugün? Əlbəttə ki, Friday. It is Friday. Doğru cavab D variantı. 47-ci sual. Match. Uyğunlaşdırıq. Heyvan şəkilləri ilə heyvanlara aid olan sözləri uyğunlaşdırıq uşaqlar. Birinci baxırıq. Fox, tülkü deməkdir. Deyə, maral, eagle da qartal. Verilən cədvələ əsasən uyğun cavab A variantı. Doğru cavab A variantı. Keçdik 48-ci suala, amma 48-ə keçmədən öncə nə edir uşaqlar? Read the text and answer the questions 48-50. 48-dən 50-yə qədər olan sualları mətni oxuyub suallara cavab verəcəyik. Başlayaq mətnimizə. Hello, salam. I am Cəmil, mən Cəmiləm. I am 7, mənim 7 yaşım var. This is my teacher Ayan. Bu mənim müəllimim Ayandır. She is a very good teacher. O çox yaxşı müəllimdir. Children run in the classroom. Uşaqlar sinifdə qaçırlar. Don't run in the classroom, children, teacher says. Sinifdə qaçmayın uşaqlar, müəllim deyir. I help my teacher. Mən öz müəllimə kömək edirəm. Cəmil, open the window, please. Cəmil, zəhmət olmasa pəncərəni aç. Teacher says, müəllim deyir. Okay, teacher, oldu müəllim. I say, mən deyirəm. I like my teacher. Mən öz müəllimi xoşlayıram. İndi isə uşaqlar keçəyin, suallara cavab verəyin. Birinci sualımızda nədir? 48-ci sualda. How old is Cəmil? Cəmilin neçə yaşı var? Burada cavabımızda da var. I am 7. Yəni Cəmilin 7 yaşı var. Doğru cavab C variantıdır. Keçdik ikinci sualımıza uşaqlar. Choose the teacher's command. Müəllimin əmrini seçin. Müəllim nə deyirdi? İki dənə əmr verirdi orada. Don't run in the classroom, children. Uşaqlar, sinifdə qaçmayın. Bir də ki, Cəmil, open the window, please. Cəmil, zəhmət olmasa pəncərəni aç. Baxaq, don't run in the classroom. Bu doğru cavabımızdır. Sinifdə qaçmayın. Don't run in the school. Məktəbdə qaçmayın. Bu yanlışdır. Çünki elə bir əmr verməyib müəllim. Cəmil, open the door. Cəmil, qapını aç. Qapını yox, pəncərəni aç deyirdi. Orxan, open the window. Orxan, pəncərəni aç. Orxana yox, Cəmilə deyirdi. Ona görə də doğru cavab A variantıdır uşaqlar. İndi isə keçdik sonuncu sualımıza. 50-ci sual. Cəmil, open the... Əlbəttə ki, nə olacaq?
window please. Cəmi zəhmət olmasa pəncərəni aç. Doğru cavab B variantı. Uşaqlar, bununla da testlərimiz bu qədər. Növbəti sınaqlarda görüşənə dək. Goodbye, have a nice day.